Əl-yevm akmaltu lakum dinakum wa atmamtu alaykum ni'matı. Bu gün sizin dininizi kamilləşdirdim və sizə olan nemətimi tamamladım. Ayənin əzəmətinə baxın. Bu gün sizin dininizi kamilləşdirdim. Artıq orada heç bir naqislik yoxdur. Hətta Yahudilərdən biri Ömər rəziyallahu anh deyir ki, Quranda oxuduğunuz bir dənə ayə var. Əgər bizə o ayə ensəydi, biz onu bayram eləyərdik. Ömər rəziyallahu anh deyir ki, hansı ayəni deyirsən? O deyir ki, bu ayəni biz o ayəni bilirik. Harda enib, onu da bilirik və o günü də bayram edirik. Arafa günü enibdir. Özdə cümə gününə düşüb. Vəc müsəlmanlar da həmin günü həftəlik bayramdır. Cüməylər Arafa da Arafa. Bax İmam Maylik Rəhimullah nə deyir? Bu ayəni dəlil gətirərək deyir ki, bu ayəyə görə, bu ayənin dəlalət etdiyi mənayə görə bu gün bir kəs desə ki, gözəl bidət var, bir əməl edər gözəl bidət deyərsə, o peyğəmbər sallallahu əleyhi və səllaminə xəyanət etdiyini demiş olar. Necə başa düşürük bunu? Allah Subhanahu wa Taala deyir ki, "Bu gün dininizi tamamladım. Artıq peyğəmbər sallallahu alayhi ve sellemə kamil bir şəkildə Allah Subhanahu wa Taala bu risaləti çatdırıb." Və başqa ayədə əmr edir ki, "Ey elçi, bu risaləti təbliq elə." Başqa ayədə buyurur ki, "Peyğəmbərin vəzifəsi sadəcə risaləti təbliq eləməkdir." Onda sən belə çıxır ki, sən bir dənə əməl edirsən, peyğəmbər sallallahu alayhi ve sellem o el etmədiyi bir əməli edirsən, əmr etmədiyi, öyrətmədiyi bir əməli isən və deyirsən, "Gözəl əməldir." Deməli, Peyğəmbər sallallahu əleyhi və səlləmin o əməli sənə çatdırmadığını, dindən imiş, amma sənə öyrətməyib. Sənin sözümü mənasından bu çıxır ki, dindən idi, gözəl idi, amma Peyğəmbər sallallahu əleyhi və səlləm bunu sənə öyrətməyib. Ona görə sözün sorasında deyir ki, sahabelərin zamanında dindən olmayan bir iş bu gün də dindən ola bilməz, hətta qiyamət qopanə qədər. Qiyamətə qədər. Amma bu gün nə deyir? Nə olsun ki, sahabelərin zamanında olmayıb. Gözəl niyyətlə edirik də bidətul həsənə deyir. Gözəl bidət. Nə problem var ki? Bu cür diyen insanlara da Peyğəmbər sallallahu əleyhi və səlləm sünnətindən bir çox rəddlər var qardaşlar. Fa innahu man ya'ish minkum ba'di fasayira ikhtilafan kethira. Sizlərdən məndən sonra kim yaşasa çoxlu ixtilaflar görəcək. Fa aleykum bi sunnati və sunnati l-xulafa'il mehdiyin rashiidin. Təməssəku biha. Mən sizə deyir sünnətimi tövsiyə edirəm. Mənim sünnətimi doğru yol yönədən Rashiid xəlifələrimizin sünnətindən tutunun. Huw 'addu 'alayha bin nawajiz. Ondan deyir Ağzı dişlərinizlə yapışın. Yəni sım sıxı. Va iyyakun və muhtəsatatül umur. Mən sizi deyir, sonradan çıxarılmış yeni işlərdən deyir çəkindirirəm. Fə inne kulla muhtəsatatin bidəa. Həqiqətən bütün yeniliklər, dində sonradan çıxarılmış bütün yeniliklər bidətdir. Va kulla bidəətin dalələ və hər bir bidətdə azğınlıqdır. Fikir verdiniz hədisin bu hissəsinə qardaşlar? Dində çıxarılmış bütün yeniliklər bidətdir. Və bütün bidətlər də azğınlıqdır. İstisna var burada. Hansısa bir bidəti Peyğəmbər sallallahu əleyhi və səlləm istisna elədi? Xeyr. Burada heç bir istisna yoxdur. Binə çəkindir, yeni çıxarılmış işlərdən siz də çəkindirirəm. Söyləyir ki, hər bir yenilik bidətdir, hər bir bidət azğınlıqdır, hər azğınlıq da başqa hədisdə gəlir ki, finnələr və hər bir azğınlıq da oddadır. Axırı oddadır. Cənnətə aparmır, o da aparır. Bax, burada istisna deyə bir şey yoxdur. Peyğəmbər sallallahu alayhi və səlləm hikmətindən və təbliği kamil çatdırmasındandır ki, qardaşlar, istisna olan yerlərdə istisnanı mütləq bildirir. Əgər gözəl bir bidət olsa idi, istisna olacaq bir əməl olsaydı, Peyğəmbər sallallahu alayhi və səlləm mütləq bunu bildirərdi. Məsələn, bugünkü bidətçilərin dediyi kimi, bir gözəl bidətlər istisna, gözəl niyyətlə edilən əməllər istisna və s. deyə Peyğəmbər sallallahu alayhi və səlləm istisnanı bildirərdi. Biz də bunu hardan görürük? Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm istisna olan yerlərdə bunu bizə xəbər verib. Bax bu hədis dəyi kimi. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Kullu ummati yadkhuluna'l-cenne". Mənim bütün ümmətim cənnətə daxil olacaq. Amma bundan bitmir, deyir: "İllə man əbə". Üz döndərənlərdən başqa, istisnadır. Üz döndərənlər istisnadır. İstisnayı qeyd elədi Peyğəmbər sallallahu əleyhi və səlləm. Bütün ümmətim cənnətə birbaşa gələcək demədi. Dedi bütün ümmətim cənnətə girəcək ancaq üz döndərənlərdən başqa. İstisna gətirdi. Amma bir də tərcisində isə kullu bid'atin zalala. Kullu muhtatatin bid'a falda. Bütün yeniliklər bidətdir və kullu bid'atin zalala və hər bidətdə azğınlıqdır dedi. İstisna qoydu? Yox. Əksinə təəkid üstünə təəkid. Burda isə deyir ki ancaq üz döndərənlərdən başqa qalu ya rasulullah və men yaba hər hal sahabelər xeyirə öyrənirlər. Ey Allahın rasulu, bəs o üz döndərənlər kimdir ki? Qala Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Mənə itaət edən daxil ol Cənnə və mənə əsani təqət əbə." Kim deyir mənə itaat edərsə, o cənnətə daxil olar. Və kim mənə asilik edərsə, artıq üz döndərmişdir. Fikir şey verdiniz qardaşlar? Bu hədisi nəyə görə gətiririk? Yəni istisna lazım olan yerlərdə Peyğəmbər sallallahu əleyhi və səlləm istisnanı bizlərə xəbər verib. Bu da Buxari, Rahiiməllahu Əleyhi və Səlləm 7280-ci hədisdir.